İnsanın həyatında elə biri olur ki, həmin insan artıq yanında olmasa belə sanki həyatının bir yerində həmişə qalır. Danışmırsan, görüşmürsən, bəlkə çoxdan ayrı yollara gediblər. Amma qəribədir ki, günün hansısa anında yenə ağlına gəlir. Bəzən bir mahnı ilə, bir qoxu ilə, hətta adi bir söz belə illər əvvələ aparır. Elə insanlar var ki, onların yoxluğu belə varlıqlarından daha çox hiss olunur. Gecə yatırsan, düşüncələrin yenə ona gedir. Səhər gözünü açırsan, ilk ağlına gələn yenə o olur. Sevgi qəribə şeydir. Bəzən insanı gücləndirir, bəzən də içində elə bir boşluq yaradır ki, heç kimə danışa bilmirsən. Hər kəsə mən onun üçün darıxıram demək olmur. Sadəcə susursan, öz içində yaşayırsan dərdini, özünlə mübarizə aparırsan. Varım da, yoxum da gedib səninlə. Ay gedər gəlməz, nə gəlməz oldum. Gecələr yuxum da gedib səninlə. Ay günüm gündüzüm, nə gəlməz oldum. Bu necə sevgidir, bu necə tilsim? İstərəm üstündə yarpaq təkəsim. Səni səsləməkdən tutulub səsim, qaralıb nəfəsim, nə gəlməz oldum.